çox böyük ənənələri olan 130 Bəli, 136 idi. 136 il tarixi olan bir təhsil ocağıdır. Yəni bu kənddə məktəb olub. Hesab edirəm ki, artıq bu şəraitdən istifadə edərək biz fərqli daha da yüksək nəticələr görəcəyik. Növbəti illərdə də həm regionların sosial-iqtisadi inkişafına da dövlət proqramı, eyni zamanda Bakı şəhər və ətraf qəsəbələrinin inkişafına da dövlət proqramına uyğun olaraq bu işlər davam etdiriləcək və məqsəd ondan ibarətdir ki, ölkəmizin bütün məktəbləri təmirsiz, şəraitsiz məktəblərimiz bizim tədricən qalmasın və mən əminəm ki, ölkə başda rəhbərliyi ilə biz bu vacib missiyanın öhdəsindən gələcəyik. Sizin hər birinizə mən işlərinizdə çox şərəfli işinizdə və peşənizdə sizə uğurlar arzu etmək istərdim. Bizim bu yaxın zamandan sonra bayramlar devri gəlir, dünya azərbaycanlıların həmrəyli günü, yeni il. Mən bu bayramlar münasibəti ilə bir qədər öncədən olsa da sizi ürəkdən təbrik etmək istəyirəm. Çox sağ olun. Biz də sağ olun. Can sağlığı, ailə xoşbəxtliyi, ailə səadəti arzu etmək istərdim və sizlərdən bizim gələcəyimiz asılıdır və mən bir qədər öncə də onu qeyd etdim. Hansı insanlar bizi əhatə edəcək, o bilavasitə sizlərdən asılıdır və bu şərəfli missiyada sizin hər birinizə böyük uğurlar arzu edirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Söz verdik ki, daha əzində çalışacaq. Çox sağ olun.